Tın dostlar, hər vaxtın seyir olsun. Qara qarayıq da, mebelin içindəyik. Bax, qanunsuz mebel salonun içində bax, belə məclis qurublar hamısı burada. Bax, kolonkalarına bax bunların. Məclis qurublar, qara qarayıqda mebel salonun içində. Belə məclis qurublar, baxın kolonkalara. Musiqilər içəri dolur, millətdir. Mənim əlimdən hara? Halxaza, qaç, arxadan qaçıb çoxsu. Arkadan çoxsu qaçıb? Hamısı burada. Resmi burada. Hamısı burada. Arxaya çıxışı yoxdur. Arxaya çıxışı yoxdur. Yox. Baxın. Baxın dostlar. Oy, vay, vay, vay. Baxın. Baxın dostlar, hamısı qanunsuz olaraq. Xanımlar, sizi çəkmirəm, keçdik qırağa. Bunun içində kimdir gizlənən? Keçin. Çəkmirəm. Siz bilirsiniz qanunu niyə pozursunuz? Qanunu niyə pozursunuz bəs? Dizi çəkmə. Və qanunu niyə pozursunuz? Və qanun olmaz axı pozmaq. Pandemiya şərtlərini, qanunları pozursunuz. Bir dəqiqə. Burada da. Hamısı qanunsuz olaraq əyləşiblər burada. Qanunsuz mebel salonun içində. Qardaş, qanunu niyə pozursunuz? Hansı günümüzə bu dəqiqə bizim ölkəmiz matəm içində musiqini qoymuşsunuz? Qonşular şikayət elədi. Bəli? Musiqinin səsində elə hamısı var zapislər. Buranın təhlükəsi, buranın təhlükəsi kameralarına baxın. Hamısını axsaq qalır. Özə maskanız yoxdur. Üzr istəyirəm sizdən. Çörək yeri maska taxın. Bəs burada qanunsuz olaraq siz yığışma mebel salonunda yığışmağa ixtiyarınız varmı bu qədər xanımlar da yığmışsınız bura? Xanımlar hamısı bunların. Nə işçilərdir? Bura nə yığışmaq qadağandır bilmirsiniz pandemiyada. Necə yığılmışsınız? Maşallah olsun. Arağınızda nuş olsun. Bax arağınız, hər şeyiniz maşallah olsun. Necəsən qardaş? Ya nədir o? Sudur. Dezinfeksiyadır, spirtdir. Qardaş, maska geyinməmişsiniz. Zəhmət olsa maska taxın. Və bilin ki, ölkənin qanunları hər kəs üçündür. Baxma ki, varlı adamını, məmurunu kim olur olsun. Bura, qardaşım, pandemiya qanunlarına. Bəli. Bəs səhv deyir, hə? Yox, çək qurtarmamışam. Hər çək qurtarmamışam. Sual verirəm sizə. Allah sizə razı olsun. Mənim işim nədir çəkmək? Sənin işin nədir mebel satmaq? Qardaş, mənim işim çox şeydir. Mən işim jurnalistdir, çəkirəm. Allah sənin can sağ ol. Bax, belə ol günən. Sağ ol sənə qurban. Yox, hələ qurtarmamışam. Birazdan qurtaracağım. Çəkməliyəm, bax. Hə, qardaşım, göstər geyim çəkim. Göstər geyim çəkim. Göstər geyim çəkim. Sən qanun pozursan, göstər geyim çəkim. Bu boyda xanımlar da yığmışsınız, bura dedik qanundan danışırsınız. İşçilər də yığışmaq qanunla olmaz. Biz o işçi evinə koronavirus aparsa, onun sənin ailəsinə sabahlar gibi o müalicə eləməyəcəksən, sənə qurban. Olmaz. Olmaz. Özə şəhidlərimizin, baxın, 40-ı təzə çıxıb, bəzilərinin çıxmayıb. O igidlər bu vətənin yolunda həlak olublar, amma sizə bax, kolonka, musiqi, vır çatlasın, çal oynasın. Bəli, əziz dostlar, gördüyünüz kimi, bu mebel salonun adı nədir, qardaş? Və bilmirsən, deyirsən ki, bura yığışmışıq. Bəli? Jezofina, Jezofina mebel salonu Nizami rayonunda yerləşir. Salam, mələkim. Mən Ata Abdullah hər yeri gəlib çatacaq. Hər gün mebelin salonun altı olsun, dalı olsun. Mən, hə? Bəs gələcəm. Siz bilirsiniz ki, mən gələcəm. Maska taxın, zəhmət olmasa. Maska taxın, zəhmət olmasa. Deyir vurmuruq, maşallah. Zakuskalarına bax. Bəli, əziz dostlar, gördünüz ki, Josefina, bu mebel salonun adı nədir bilmirsiniz? Bildiyiniz kimi, Allah Azərbaycanımızı qorusun, bu tür qanun pozan obyektlər çoxlu saydadır, mebel salonlarının içində olur, zavodların içində, bunlar haqqında dərhal mən, Ata Abdullayev olaraq daim istəyirəm ki, qanunla qayda mümkün olsun. Sonra bəzi adamlar o mənim o haradasa deməli bir şəklimi götürüblər. Orada saxta yolların o şəkillər düzəldir. Siz məni gözdən sala bilməyəcəksiniz. Varınsa belə video paylaşın. Saxta şəkillərlə belə şeyləri allanmayın. Bunlar hamısı mənim apardığım bu qanunu işə ləkə salmaq istəyənlərdir. Mənim heç umurumda deyil. Güya ki, haradasa Ata Abdullayev əlində araq süzür. Birinci süzməmişəm, birinci o şəkil mənim. İkinci oturmuşam, əcəb eləmişəm. Tutun da belə olanda siz də çıxın işıqlandırın. Yalandan montaj şəkilləri yox. Reallığı göstərin. Reallığı mənim kimi. İmkan vermə. Kebablar da təzə qalıb. Qadası. Gerək qabağına. Qardaşlar hamısı oradan. Ki ad günüydü. Nə məclisidir məlli? Tortlara, hə? Azdadan. Ad günüydü məlli?
Kim var başka orada? Karantin kaydalarını pozmağa cəhd göstərən bu mebel salonunun bilmirəm işçiləridir. Bilmirik nədir indi yağın ki hüquq mühafizə orqanları üzü hüquqi qiymət verəcək. Bu boyda adamı bu işığı yandırın da zəhmət olmasa. Buranın adı nədir? Josefina. Qardaş siz bura müdürsünüz? Bən nəyisən qardaş bura? Qardaş sənin işçidən çox elə ancaq hanım işçi işlədir. Sən burada elə. Bu kadar. Bir dakika neçə nəfər? 5. Bir dakika üzr istəyirəm çəkin. Adı nədir buranın? Perla. Josefina deyirlər. Perladır. Perla. Buranın adı Perladır dostlar. Görürsünüz binanın altındayım. Jurnalistin peşəsi çəkməkdir xanım. Əsəbləşməyin. Qanun pozmayın ki mən də çəkməyim. Bura Perladır. Nizami rayonun ərazisində yerləşir dostlar. Qanla məlum olmuş qaydada dərhal məlumat alan kimi Nizami rayon polis idarəsinin növbəti hissəsinə məlumat ötürdüm. Sağ olsun Daxili İşlər Nazirliyinin əməkdaşları qanla məlum olmuş qaydada qanunları pozanlara qarşı daim belədçi hallara gəlib aşkarlayırlar. Allah razı olsun bizim də borcumuz odur ki vaxtında məlumat verək ki xəstəlik yayılmasın ölkə boyu xəstəliklər yayılmasın bu pandemiya dünyanı böyüyən bu böhran. Bax bu insanlar bir yerdə əyləşirlərsə bunlar evlərində xəstəlik aparırlar. Bunların üzündən şadlı sarayların qapıları bağlı qalıb. Bunların üzündən xəstə analar var ki, xəstə atalar var ki, övladlarının şəfası müəyyən xəstəliklər daşır, evlənmək istəyir amma bunların üzündən evlənə bilmir. Bunlar evdə otursa, bunlar çıxmasa, qanun pozmasa bu deməli yoluxma azalar amma ata Abdullayev olduğu vaxt evdə nə olur olsun mən bunları çəkəcəm. Harda olur olsun mən bunları çəkəcəm. Sağ olun, salamat qalın. Allah Azərbaycanımızı qorusun. Bu cür qanunları pozanları daim ifşa edəcəyik və cəmiyyətə göstərəcəyik. 11 nəfər, neçə nəfər oldu? 11 nəfər. Gördə tələsmə. Sağ olun, salamat qalın. Allah Azərbaycanımızı qorusun. Bir daha qanunları pozmayaq ki, bizi də cəzalandırmasınlar. Allah Azərbaycanımızı qorusun. Sizin ata Abdullayev.